Neçəyirdə həm yerlisinin evinə girərək soyğunçuluq edən gənc yaxalanıb. Bu şəhər sakini Elşən Məmmədovdur. Sözü gedən şəxs əvvəlcədən oğurluq üçün girəcəyi evdə heç kimin olmayacağını müəyyən edib. Daha sonra kustar üsulla hazırlanmış açar vasitəsilə qapının kilidini açaraq içəri daxil olub. Çantanın içərisində olan 1200 dollar və 2260 manat dəyərində qızıl zinət əşyalarını oğurlayan Elşən qapını açdığı kimi də bağlayaraq evdən çıxıb. Baş vermiş hadisələ əlaqədar Mingəçevir şəhər polis şöbəsinə əməkdaşları dərhal axtarışlara başlayıb və hadisəni törətməkdə şübhəli bilinən gənc polis şöbəsinə gətirilib. İlkin dindirmə zamanı Elşən Məmmədov törətdiyi əməli etiraf edib. Oğurlanan qızıl zinət əşyaları və 300 dollar pul isə polis tərəfindən maddi sübut kimi götürülüb. Əvvəllər məhkumluğu olmayan və törətdiyi əməldən peşman olduğunu deyən Elşən Məmmədov indi bir neçə ilini dəmir barmaqlıqlar arxasında keçirməli olacaq. Jalə Bayramlı, Şamxal Cəlloğlu, Fəzali Səfərov, Səs TV, Mingəçevir.